Salam, vaxtınız xeyir. Hazırda biz Füzuli rayonunun işğaldan azad olunmuş ərazilərindəyik. Və bildirim ki, torpaqlarımız işğaldan azad olunduqdan sonra məhz azad olunmuş ərazilərdə yeni infrastruktur qurulur, yollar çəkilir, yeni kəndlər, qəsəbələr inşa olunur. Bunların hamısı böyük qayıdışı təmin etmək məqsədi ilə görülən layihənin bir hissəsidir. Amma digər tərəfdən də həm də məhz 30 ildir ki, düşmən tapdağı altında qalan torpaqlarda aqrar sektorun inkişafı üçün də işlər aparılır. Əslində, bax, bu gözəl görüntüləri sizə təqdim etmək istəyirik. Məndən solda bildirim ki, Xocavənd rayonunun Axullu, Edilli kəndləri yerləşir. Sağ tərəf isə Füzuli rayonunun ərazidir və qarşıda Füzuli şəhəridir və bu cür işğaldan azad olunmuş ərazilərimizə minalardan təmizləndikdən sonra bax, belə tənli bitkilər əkilir və bu gözəl görüntüləri də sizə təqdim edirik ki, hazırda kombaynlar taxıl biçinini həyata keçirirlər. Əlbəttə, torpaqlarımız minadan təmizləndikdən sonra bir qarış belə ərazi boş buraxılmır. Həm ölkə iqtisadiyyatına dəstək məqsədi ilə, həm yeni iş yerləri məqsədi ilə bu işlər həyata keçirilir. Elə Füzuli rayonunda da, həm də Xocavənd rayonu ərazisində də bu cür taxıl zəmilərində biçin işləri həyata keçirilir. Mənim çatdıracaqlarım bunlar idi. Yenidən həmin görüntüləri sizə təqdim edirik.